Sağlam Yaşam kanalına hoş geldiniz. Videoya keçməzdən öncə, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Mütəxəssislərə görə, dəfələrlə qızdırılıb boya şəkildə istehlak edilən yeməklər orqanizmdə bir sıra fəsadlara səbəb ola bilər. Hətta düzgün şəraitdə saxlanılanda da termiki emal olunmuş qidaların tərkibindəki bitki və ya heyvan mənşəli qida maddələrinin parçalanma prosesi başlayır. Nəticədə, əvvəlcədən toksik olmayan maddələr zəhərli maddələrə çevrilir. Qidaların dadında dəyişiklik o halda aşkar hiss olunur ki, onların tərkibinin çox hissəsi körlanmış olur. Ümumiyyətlə, yumurta, balıq, ət, toyuq, göbələk və s. kimi riskli məhsullardan hazırlanmış yeməklər 2 saatdan artıq süfrədə qalmamalıdır. Əgər həmin qidalar soyuducuya qoyulmadan otaq temperaturunda və açıq şəkildə qalırsa, növbəti dəfə qızdırılıb istehlak edilməsi tövsiyə olunmur. Yeməyi dəfələrlə qızdırmaq olarmı? Əvvəlki gündən qalmış yeməklər zamanla yarışan, bizlər üçün çox vaxt əlverişli ola bilir. Ancaq bəzi yeməklər yenidən qızdırılanda insan sağlamlığı üçün təhlükəli olur. Xüsusilə də saxlanma şəraiti düzgün olmayanda yemək qalıqları bir çox mikroorqanizmlərin inkişafı üçün əlverişli mühitə çevrilir. Soyuducuda yerləşdirilməzdən əvvəl pişirilmiş yeməklər otaq temperaturuna qədər soyudulmalıdır. İsti halda soyuducuya qoyulmuş qidalar rütubətin artmasına səbəb olduğundan onların tərkibində zərərli bakteriyaların çoxalması sürətlənir. Təzə bişmiş yeməklərdən fərqli olaraq soyuducudan çıxmış yeməyi qızdırdığımız zaman dadındakı dəyişikliyin səbəbi məhz elə həmin mikroorqanizmlərdir. Bundan başqa, qidalar soyuducuda çarpaz çirklənməyə də məruz qala bilər. Bəzi qidalar nə qədər çox saxlanılarsa, tərkibində mövcud olan allergin xüsusiyyətli histamin miqdarı bir o qədər artmış olur. Tərkibində histamin çox olan qidaların istehlakı, baş ağrısı, nəfəs alma və həzm sistemi problemləri eləcə də qaşıntı kimi simptomların əmələ gəlməsinə yol açır. Ona görə də boyatmaması üçün yeməkləri mütləq qədərində hazırlamaq lazımdır. Hansı qidalar daha tez xarab olur? Nə vaxt dişdiyini bilmədiyimiz yeməkləri yeməməliyik? Uzun müddət saxlandığı təqdirdə keyfiyyəti dəyişən qidaların arasında yumurta istifadə edilərək hazırlanan məhsullar da var. El arasında belə bir fikir var ki, boyat plov daha dadlıdır. Lakin boyat plovun yenidən istidilərək istehlak edilməsi də sağlamlıq üçün təhlükə yarada bilər. Düyü bişirildikdə, onun tərkibində olan bakteriyaların sağqalma ehtimalı yüksək olur. Plov düzgün bişirilmədikdə və ya saxlanmadıqda, onun tərkibində olan bakteriyanın inkişafına əlverişli şərait yaranmış olur. İnkişaf edən bakteriyalar tərəfindən sintez olunan toksinlər, nəticədə qida mənşəli xəstəliklərə, hətta qida zəhərlənməsinə səbəb ola bilir. Əksər hallarda qoxlamaq və ya dadmaqla yeməklərin xarab olub olmadığını müəyyənləşdirməyə çalışırıq. Lakin qida zəhərlənməsinə səbəb olan bəzi bakteriyalar qidanın qoxusunu və dadını körlamadan da çoxala bilir. Dəniz məhsulları, süd və süd məhsulları, tortlar və şirniyyatlarda da qida zəhərlənməsinə səbəb olan mikroorqanizmlər və onların toksinlərinin daşıyıcısı sayılır. Ona görə də bu tip qidaların istehlakı zamanı daha diqqətli olmaq lazımdır. Beləliklə, istidilərək yenidən istehlakı tövsiyə olunmayan qidalar bunlardır. Toyuq əti və ya təzə bişmiş, ya da soyuq halda istehlak edilməlidir. Toyuqdan hazırlanmış yeməklərin yenidən istidilməsi zülal tərkibinin dəyişməsinə və həzm prosesinin pozulmasına gətirib çıxara bilər. Yumurta qaynadılandan və ya müxtəlif üsullarla bişiriləndən sonra yenidən istidilərsə, qida zəhərlənməsinə səbəb ola bilər. Xüsusilə də tərkibində yumurta olan bir sıra sosların və ya yumurta ilə ədviyyatlı yeməklərin yenidən qızdırılması tövsiyə olunmur. Göbələklər bişiriləndən sonra yenidən qızdırılanda qida dəyərini itirir və həzm sistemində problemlər yaradır. Göbələk bişiriləndən sonra
soyuq şəkildə də istehlak edilə bilər. Kartof da təzə bişmiş halda istehlak edilməlidir. Bişmiş kartof otaq temperaturunda uzun müddət saxlandıqda botulizm xəstəliyinə səbəb ola bilər. İspanaq bişdikdən sonra dərhal istehlak edilməlidir. Çünki yenidən istidiləndə İspanağın becərilməsində istifadə olunan nitrat qalıqları daha zərərli maddə olan nitritlərə çevrilir. Xüsusilə də uşaqlara ispanaqdan hazırlanmış yeməklər verilərkən daha diqqətli olmaq lazımdır. Çuğundur və kərəvizin də bişirildikdən dərhal sonra istehlak edilməsi tövsiyə olunur. Boyat qidalar kimi elə boyat çayın da orqanizminə ziyanı var. Çünki köhnə dəmlənmiş çay bütün faydalı xüsusiyyətlərini itirmiş olur. Dəmlənəndən sonra uzun müddət saxlanılmış çayın tərkibində bakteriya və göbələklər inkişaf edir. Bu da mədə turşuluğunun dəyişməsinə və ürək problemlərinə səbəb olur. Həmçinin boyat çayın istehlak edilməsi orqanizmdə su mübadiləsinə mənfi təsir edir. Bu da bağırsaqların funksiyasının pozulmasına, qəbizliyə səbəb olur. Boyat çayın zərərlərindən biri də orqanizmdə dəmirin mənimsənilməsinə, azalmasına, bu isə nəticədə orqanizmdə qan azlığı və qan azlığına dair digər xəstəliklərin yaranmasına gətirib çıxarır. Kanalımın dəyərli izləyiciləri, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Yeni videolarda görüşənə dək.